Sponsorlar 175 yük daşıma və evakuasiya xidməti. İlğım, ədviyyat möcüzəsi. Xolesterol problemi bütün dünyada yaş həddinin artması, hərəkətsiz həyat tərzi ilə paralel olaraq artmaqdadır. Səviyyəsi çox olan xolesterol qaraciyəri məhvidir, infarkt, iflic kimi bir çox xəstəliyə zəmin hazırlayır. Pis xolesterolun səviyyəsini aşağı salmaq, sağlam həyat tərzi və düzgün qidalanmaya əməl etməklə mümkündür. Əziz dostlar, Azərbaycanın ən çox abunəsi olan Maarifləndirici YouTube kanalını izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bu kanalda yalnız və yalnız insanlara faydalı məlumatlar verilir. Bu videoların daha çox insana çatması isə sizdən asılıdır. Videomuzu bəyənsəniz, şərh yazsanız və kanalımıza abunə olsanız, bu videolar daha çox insana çatacaq və daha çox insan bu videolardan faydalanacaq. Aparılan araşdırmalara görə doymuş yağdan kasat, amma lif, antioksidant, təkli doymamış yağ və balıqla zəngin rasyon ürək damar sisteminin sağlamlığını dəstəkləyir. Gün ərzində 7 qram liflə zəngin qida qəbul etmək iflic riskini 7% aşağı salır. Bir sözlə, ürəyimizi qorumaq biraz da özümüzdən asılıdır. Bəs bunun üçün nə eləməliyik? Təzə tərəvəz, meyvə, balıq və lifli qidalar qəbul etməyə üstünlük verin. Ümumi yağ qəbulu pəhrizin 30%-dən artıq olmamalıdır. Doymuş yağ miqdarı 7-10%, çoxlu doymamış yağ qəbulu 10%, təkili doymamış yağ miqdarı 10-15% azaldılmalıdır. Gün ərzində 50-90 millimol kalium qəbul edin. Doymuş yağ qəbulunu azaldın və lazımi miqdarda kalsium və magneziumla zəngin qidalara üstünlük verin. Qırmızı əti həftədə bir, uzağı 2 dəfə yeyin və çalışın ki, miqdarı 100 qramdan çox olmasın. Triqliserid dəyəriniz yüksəkdirsə, alkoqollu içkilərdən uzaq durun. Yüksək deyilsə belə, alkoqol qəbulunu azaldın. Gün ərzində qəbul etdiyiniz duz 5 qramdan çox olmasın. İdeal çəkiyə çatmaq üçün fiziki aktivliyinizi artırın. Siqaret və alkoqol kimi zərərli vərdişlərdən əl çəkin. Ürək damar sisteminə faydalı olan qidalar. Liflə zəngin qidalar öt turşularının ifrazını azaldır. Səbəb isə liflərin doyumluluq hissi yaratmasıdır. Nəticədə qida qəbulu azalır. Xüsusilə pis xolesterolun səviyyəsi aşağı düşür. Xolesterol problemi olmasa belə lifli qidalar ürək damar sisteminin sağlamlığı və qaraciyərin nizamlı işləməsi üçün faydalıdır. Bəs pis xolesterolun səviyyəsini aşağı salan qidalar hansılardır? Sualın cavabı videonun davamındadır. Ürək damar sisteminə faydalı olan qidalar bunlardır. Pomidor. Pomidora qırmızı rəngi verən likopen güclü antioksidantdır. Məhz likopen sayəsində pomidor ürək damar xəstəlikləri riskini aşağı salır, qanda xolesterol səviyyəsini nizamlayır. Pomidoru təzə-təzə yaxud bişmiş halda yeyə bilərsiniz. 2016-cı ildə siqaret çəkməyən və hər hansı bir dərman preparatı qəbul etməyən 40 könüllü üzərində bir təcrübə aparıldı. Məlum oldu ki, zeytun yağı əlavə edilmiş pomidor çiğ pomidora nisbətən xəstəlik riskini daha sürətli azaldır. Qulançar. Yaz aylarının şəfalı bitkilərindən olan qulançar, beta-karoten, B6 vitamini, fol turşusu və liflə zəngindir. Bir kasa soyutma bişmiş qulançar, orqanizmin gündəlik B vitamini ehtiyacının 66%-ni ödüyür. Qulançarın kalori dəyəri təxminən 25-dir. Bu tərkib sayəsində qulançar ürəyin əsas damarlarını təmizləyir, qan axınını stabilləşdirir. Şirin kartof. Tərkibində A, C, B və B6 vitamini olan şirin kartof eyni zamanda lif mənbəyidir. Bundan əlavə, tərəvəzdə fosfor, mis, kalium, mangan da var. Bu xüsusiyyəti ilə şirin kartof orqanizmdə toxluq hissi yaradır, qəfil baş qaldıran acılıq hissinin qarşısını alır. Malik olduğu liflər pis xolesterolun səviyyəsinin aşağı düşməsini təmin edir, ürək damar sistemi xəstəliklərinə tutulma riskini azaldır. Qaraciyər yağlanmasına mane olmaq, infarktı yaradacaq səbəbləri aradan qaldırmaq, da şirin kartofun hünərləri sırasındadır. Bununla yanaşı tərəvəz həzm sisteminin işini nizamlayır.
Sarımsak. Güclü antioksidant olan sarımsak, tərkibindeki kvercetin sayesinde damar tıxanıqlığını önlüyür, qan təzyiqini stabilleştirir, qanda yağların miqdarını azaldır. Beləcə, xolesterolun damarlara zərər vurmasına imkan vermir. Gün ərzində bir diş sarımsak yemək mütləqdir. Amma qeyd edim ki, qan durulucu, yüksək təzyiq əleyhinə dərman içənlər sarımsak qəbulundan öncə öz həkimi ilə məsləhətləşsə yaxşı olar. Paxlalılar. Malik olduqları lif, sterol və yağ kimi elementlər sayəsində paxlalılar xolesterolun orqanizm tərəfindən mənimsənilməsini yavaşladır, ürək-damar sistemi xəstəlikləri zamanı müalicəvi effekt verir. Mütəxəssislər tövsiyə edir ki, həftədə 3 dəfə paxlalılardan hazırlanan yemək yeyilməlidir. Xüsusilə dən lobyanın bu baxımdan əhəmiyyəti daha çoxdur. Dən lobyanın 100 qramında təqribən 76 qram bitki mənşəli sterol var. Avokado. Təkli doymamış yağ turşuları ilə zəngin olan avokado, HDL-in, yəni yaxşı xolesterolun səviyyəsinin artmasına səbəb olur. Bununla yanaşı, pis xolesterol adlanan LDL-nin səviyyəsini aşağı salır. Avokadonun tərkibində beta-sitosterol adlı bitki mənşəli yağ var. Bu yağ, qidalarla bərabər mənimsənilən xolesterolun miqdarını azaldır. Avokadonun malik olduğu lutein isə damarlardakı tıxanıqlığı yox edir, infarkt riskini azaldır. Gün ərzində cəmi bir avokado yemək yetərlidir. Qırmızı meyvələr və sitrus meyvələri. Pis xolesterolun səviyyəsinin aşağı düşməsinə səbəb olan qidalar arasında sitrus meyvələri, alma, üzüm və çiyələk də var. Lif baxımından zəngin olan bu meyvələr xolesterolun həzm sistemi tərəfindən mənimsənilməsinin qarşısını alır. Çiyələk, üzüm və sitrus meyvələri orqanizmə zərər verən pis xolesterol kimi bir neçə ziyanlı faktorun orqanizmdən xaric edilməsində də effektivdir. Buna onlar tərkiblərindəki pektin sayəsində nail olurlar. C vitamini, beta-karoten, fol turşusu və liflə zəngin olan portağal, mandarin, papaya və ananas qanda laxtalanmanı da nizamlayır ki, bu da ürək xəstəlikləri riskini azaldır. Mövsümündə yemək şərti ilə çiğidindən suyuna qədər tam bir sağlamlıq mənbəyi olan qırmızı üzüm tərkibindəki resveratrol sayəsində əsil ürək dostudur. Damarların sağlamlığını dəstəklədiyi isə hələ orta əsrlərdən insanlara məlum idi. Resveratrol yaxşı xolesterolun səviyyəsini artırır, pis xolesterolun səviyyəsini azaldır. Qırmızı üzümün qan durulucu kimi çıxış etməsi də elmə məlumdur. Zeytun yağı. Sağlam yağlar siyasında ən birinci olan zeytun yağı orqanizmi ateroskleroza qarşı qoruyur. 100 qramda 176 mg təkli doymamış yağ turşuları və sterollar var. Zeytun yağı pis xolesterolun səviyyəsini minimum endirir, yaxşı xolesterolun səviyyəsini artırır. Bununla da ürək-damar sisteminin qoruyucusu kimi çıxış edir. Ürək-damar xəstəliklərinin qarşısını almağına görə mütəxəssislər daim zeytun yağı qəbul etməyi məsləhət görürlər. Araşdırmalar zamanı məlum olub ki, adi olaraq zeytun yağı qəbul edən 65 yaşdan yuxarı insanlar arasında iflic riski 41% azalıb. Yağlı balıq. Balıq əti əzələ, qığırdaq, qan və dərinin təməl daşı olan protein baxımından olduqca zəngindir. Ağ ton balığı, somon, skumbriya, ala balıq və sardina kimi yağlı balıqlar ürək xəstəliyi riskini azaldan omega-3 yağ turşusuna malikdirlər. Üstəlik, balıqdakı omega-3 digər omega-3 yağ turşularına nisbətən orqanizm tərəfindən daha asan mənimsənilir. Somon balığı. Omega-3 yağ turşusu ilə yanaşı somon balığında çoxlu doymamış yağ turşusu da var ki, bunlar triqliserid səviyyəsini aşağı salır və orqanizm daxili iltablanmanı azaldır. Bundan əlavə, trombozun qarşısını alır, ürək-damar sisteminin sağlamlığını qoruyur. Malik olduğu yağ turşuları və vücudundakı az miqdarda civə sayəsində somon balığı pis xolesterolun səviyyəsinin azalmasında da əhəmiyyətli rol oynayır. Balığın yaxşı xolesterolun səviyyəsini 4% qaldırdığı da məlumdur. Yulaf. Protein, lif, mineral, doymamış yağlar baxımından zəngin olan yulaf, tərkibindəki polifenollar sayəsində eyni zamanda antioksidant qaynağıdır. Malik olduğu sterollar da pis xolesterolun səviyyəsinin aşağı düşməsinə təsir edir. Yulaf əzməsi ilə paralel olaraq qəbul edilən taxıl kimilər xolesterol səviyyəsinin nizamlanmasında önəmli rol sahibidir. Məhz buna görə, ürək xəstəlikləri riskinin azalması istiqamətində tərtib olunan pəhrizlərə həmişə yulaf daxil edilir. Thank you.
badımcan. Pis xolesterola qarşı təsirli olan tərəvəzlər sağlam qidalanmanın əsas hissəsini təşkil edir. Badımcan da bu siyahıdadır. Onun tərkibindəki lif orqanizm tərəfindən asan mənimsənilir, bitki sterolları isə xolesterol balansını nizama salır. Ürək damar sistemindəki hər hansı xəstəliyin yaranma riskini aşağı salan badımcan buna tərkibindəki flavonoid sayəsində nail olur. Balqabaq tumu. Zəngin maqneziyum qaynağı olan balqabaq tumundan hər gün yarım çay stəkanı yemək məsləhətdir. Bu zaman orqanizmin gündəlik maqneziyum ehtiyacı ödənir. Beləcə, balqabaq tumu orqanizmin fizioloji funksiyalarının düzgün fəaliyyətini dəstəkləyir, bağırsaqları və damarları təmizləyir. Maqneziyum təzyiqin stabilləşməsinə də kömək edir, dolayısıyla infarkt və iflic riskini azaldır. Kahı. Mütəmadi olaraq pəhriz proqramlarına daxil edilən kahı tərkibindəki bol sterollar sayəsində pis xolesterolu önəmli dərəcədə azaldır. Kalorisi az, su səviyyəsi yüksək olan qidalar arasında yer alan kahı salatlarda və ya tək halda qəbul edilə bilər. Pərpətöyün. Təbiətin şəfalı qidalarından olan pərpətöyün ürəyi qorumaq qabiliyyətinə malikdir. Müntəzəm şəkildə qəbul edildiyində tərkibindəki omega-3 sayəsində qanda xolesterol səviyyəsini normaya salır, infarkt riskini azaldır. Bundan əlavə, qanı duruldaraq laxta yaranmasına mane olur. Qoz. Pis xolesterolun səviyyəsini aşağı salan, yaxşı xolesterolun səviyyəsini artıran qidalar siyahısında qoz da yer alır. Ürəyi möhkəmləndirən qozun tərkibində fərqli birləşmələri var. Qanda pis xolesterolla yanaşı, trigliseridləri də aşağı salmaq qabiliyyətinə malik qozun tərkibinin 60%-i yüksək keyfiyyətli yağlardır. Məhz bu yağlar ürək damar sistemindəki problemlərin həllində önəmli rol oynayır. Ləpələr. Omega-3 yağ turşusu və E vitamini ilə yanaşı maqneziyum və həzm olunmayan hissəyə malik olan qoz, badam, fındıq ləpələri qandakı pis xolesterolun səviyyəsini aşağı salır, yaxşı xolesterolun səviyyəsini artırır. Ləpələrdə çoxlu doymamış yağlar da var ki, onlar damarların keşiyində dayanır. Xatırladım ki, bütün bu faydalarına baxmayaraq, ləpələr ölçülü şəkildə yeyilməlidir. Çünki kaloriləri olduqca yüksəkdir. Gün ərzində 10 ədəd badam ləpəsi yaxud fındıq ləpəsi, 2-3 qoz ləpəsi yemək yetərlidir. Tünç şokolad. Tərkibində 70%-dən çox kakao olan şokoladlar ürək sağlamlığını qoruyan bioaktiv birləşmələrə, polifenollara malikdir. Polifenollar qan təzyiqini nizamlayır və iltihablanmanı azaldır. Kofe. Gün ərzində içilən 2 fincan kofe tərkibindəki bioaktiv birləşmələr sayəsində ürək xəstəlikləri xüsusən infarkt riskini azaldır. Amma unutmayın ki, söhbət şəkərsiz və qaymaqsız kofedən gedir. Göyərtilər. Göyərtilər kalium, lif, fol turşusu, kalsium və C vitamini ilə zəngindir. Bütün bu elementlər isə ayrı-ayrılıqda ürək dostudur.